Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aktyor Fərda Xudaverdiyev qəribə etirafı ilə gündəmə gəlib. Medianisas xəbər verir ki, aktyor zarafat bir yana verilişində ona bir çox şeylərin yuxuda agah olduğunu iddia edib. Məşhur aktyor hətta illər əvvəl görüşdüyü qadının ona necə xəyanət etdiyini də ilk olaraq yuxusunda öyrəndiyini sözlərinə əlavə edib.